Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Bugün sizinlə diyetadan danışmaq istəyirəm. Bayram qutardı, şəkər bura paxlava qutardı və artıq yaya hazırlaşmalıyıq. Yay, yaz. Ona görə həm ac qalmayacağıq, həm də ki arıqlayacağıq. Necə? İndi mən sizə bir resept verim. Bir resept deyəndə ki, hər həftə sizə bir resept verəcəyim. Baxın, qarabaşaqdan istifadə edirəm. Yəni ki, qreçkadan. Qreçkanı təmizlədik, yuduq. Bir stəkan qreçkanı qazana boşaldırıq, qazançıya boşaldırıq. Siz tək yiyəcəksiniz, sizə bir stəkan lazımdır. Yox əgər yanınızda, yoldaşınızda sizinlə birlikdə arıqlamaq istəyirsə, onda iki stəkana ehtiyacınız olacaq. Deməli, bir stəkan qreçkanın üzərinə iki stəkan qaynar su əlavə edirik. Soyuq, yox, qaynar. Və bu qreçkanı pişirmirik. Qapağını örtürük, qoyuruq qalsın səhərə qədər şişsin. Və görəcəksiniz ki, qreçka şişib hazır olub. Səhər onu bir balaca qızdıra bilərsiniz. Əgər xoşlayırsınızsa ki, isti olsun. 4 yerə bölürsünüz və 4 dəfə gün ərzində yeyirsiniz. Yox, əgər ümumiyyətlə siz adi vaxtı gündə 4 dəfə yemirsinizsə, 3 dəfə yeyirsinizsə, onu da 3 yerə bölün. Baxın, yanına turp, kök, pomidor, xiyar, kahı, cəfəri, ürəyiniz istəyən göyətini qoya bilərsiniz. Lakin tərəvəzlərin hansından istifadə eləmək olar bu, deməli, qreçkanın yanında, onu sizə mütləq deyəcəm. Baxın, qoyduq, yeməyimiz hazırdır. Qreçkanın içində duz yox, yağ yox, ancaq yanında tərəvəzlər var. Nuşcanlıqla yeyirsiniz və doyursunuz. Və ya üstünə bir qaşıq qatıq qoya bilərsiniz, tərəvəzləri isə salat kimi doğrayıb yanına qoya bilərsiniz. Çox ləzzətli olur. İnanın ki, xoşunuz gələcək. Ola bilər ki, axşam acdınız. Acdınızsa, qatıq yeyəcəksiniz. Çalışın, yağlığı az olan qatıqdan istifadə edin. İçərisinə 2-3 ədəd əvvəlcədən yuyub istatdığınız ərikləri doğrayın, qarışdırın və şirinliyə əlavə eləmək istəyirsə, onda da tarçından istifadə edin. Və bunu da axşam yediniz, yatdınız. Bəs qarabaşaqla hansı tərəvəzləri yemək olmaz? İçərisində nişasta olan tərəvəzləri yemirik. Yəni, kartof və qabaq, bal qabaq. Bunlar qarabaşaqla yeyilməz. Ona görə ki, onların içərisində nişasta var. Baxın, beləliklə gün ərzində su içməyi də unutmadan həftə ərzində, yəni 7 gün ərzində göbəyinizi, qalçalarınızı 5 kg arıqlada bilərsiniz. Və əlbəttə ki, bu kiloqramlar yenidən sizə qayıtmamaq üçün bir həftə də saxlayırsınız diyetanı. Daha sonra isə gələn videoda. Video baxdığınız üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Gələn videoda görüşənə qədər xudahafiz.